Türkçe Premier Liqada növbəti oyununa çıxıb. Ağqaralar 33-cü turda Turan Tovuza böyük hesabla məğlub olub. 0-4. Tovuz şəhər stadionunda keçirilən maçda Runi Eva hat-trick edib. O 16-cı, 44-cü və 61-ci dəqiqələrdə fərqlənib. Rəqibin digər qolunu isə 21-ci dəqiqədə Roderick Miller vurub. Qeyd edək ki, artıq 3-cü yeri tutduğu rəsmiləşən Neftçi 33 oyundan 61 xal toplayıb. Neftçinin baş məşqçisi Lorenzo Regekamp Premier Liqanın Turan Tovuz klubu ilə 33-cü tur oyunundan sonra keçirilən mətbuat konfransında fikirlərini bildirib. After the game in the cup become a very easy atmosphere. Kubokda finala atladıqdan sonra komandada biraz atmosfer daha asanlaşıb. And the concentration was not more there. Konsentrasiya yox idi demək olar ki. They started in the game against Karabakh. Bu artıq bu konsentrasiya olmamağı Qarabağla oyundan başladı. Now we have the next three games. We play two times home and one time away. Qarşıda bizim 3 oyunumuz qalı çempionatda, 2 oyunu evdə oynayacaq, 1 oyun səfərdə. We have to change our mentality and attitude. Biz davranışımızı və düşüncə tərzimizi dəyişməliyik növbəti oyunlar üçün. And we need to bring the confidence and the winning spirit back. Və qələbə ruhunu yenidən komandaya qaytarmalıyıq. We fix a lot of problem of injuries. Zədəli oyunçular var ki, hansının ki, yəni çoxunun problemi artıq həll olunub demək olar ki. And for today was very difficult. Və bu gün üçün biraz çətin idi. Also we know that we expect this kind of game against Tovuz. Bu cür oyun da Tovuzdan gözlənilirdi. Because we win against them in semi-final in the last 10 minutes, let's say like that. Kubokun yarım final oyununda son 10 dəqiqədə demək olar oyunu əldən verdilər və biz də onların üzərində qələbə qazanıb finala çıxdıq. They suffer a lot. Onlar da çox əziyyət çəkdilər. I tried to explain my players all the week that the game here will be a very big fight. Bütün həftə boyu oyunçularıma çalışırdım, çatdırırım ki, burdakı oyun asan olmayacaq, mübarizə aparmaq lazımdır, döyüşmək lazımdır. And for the next game we have to change many things. Və qarşıdakı gələn çempionat oyununa çox şey dəyişməliyik. We don't have many choices. Çox seçimimiz də yoxdur. We need to take care about the players. Oyunçuların haqqında yəni qayğılarına qaymalıyıq. And for sure the next game home will be different. Və əlbəttə ki növbəti ev oyunumuz tamamilə fərqli olacaq. Turan Tovuzla səfər maçı Ağqaraların kapitanı Emin Mahmudov üçün əlamətdar olub. O, Premier Liqada keçirdiyi 150 oyunun hamısında neftçi forması geyinib. Debütü 2017-2018 mövsümünə təsadüf edən Mahmudov bu görüşlərdə 37 qola imza atıb. Yarım müdafiəçi klub tarixində Azərbaycan çempionatında 150 və daha çox maça çıxan 6-cı futbolçudur. 1992-ci ildən keçirilən yarışda ona dək 5 oyunçu Ağqara forması ilə ən azı 150 dəfə meydana çıxıb.